Hər vaxtınız xeyir. Xeyir aparan, xeyir gətirən iç xəbər efirdədir. Ölkənin iç xəbərlərini sizə yenə də mən Sərxan çatdıracağam. Amma əvvəlcə anonslarımıza nəzər salaq. Müalicə üçün həkimə üst tutan qız dünyasında eşdi. Ölüm ona inyeksiya yolu ilə gəldi. Yay gəldi, çimərli mövsümü də başladı. Bəs dənizdə xilas etmə işləri hansı şəkildə aparılır? Gənc əsgərlər xidmətdə. Şəmkirdə əsgərlər xidməti çavuşlardan təhvil alıblar. Bugün Xaçmazın Xudas şəhərində gənc qadın xəstəxanada vurulan iğnədən sonra dünyasını dəyişib. ANS-in bölgə müxbirinin verdiyi məlumata görə Xaçmaz Mərkəzi Rayon Xəstəxanasının Xudas şəhər xəstəxanasına gətirilən Yeni Həyat kənd sakini 24 yaşlı Mövludova Sevinç Seyfulla qızına iğnə vurulub. İğnədən sonra qızın halı daha da pisləşib və qəfildən dünyasını dəyişib. Təcil yardım çağırılmış. Təcil yardım hardasa 2 işləmiş 15 dağa Xudat xəstəxanasına getirilmişdir və orada ona anafilaktik şok, aqanal vəziyyət diagnozu qoyulmuşdur və reanimasiya şöbəsinə qaldırılmışdır. Görülən tədbirlərə baxmayaraq xəstə keçinmişdir və mərkəzi rayon morquna getirilmişdir. Həkimlərin sözünə görə həmin mərhum qızda həm də allergiya var imiş. Yeri gəlmişkən, Respublikanın daxili işlər orqanları tərəfindən ötən bir gün ərzində 65 cinayət faktı qeydə alınıb ki, onların da 21-i isti izlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 5 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Respublikanın avtomobil yollarında baş vermiş 7 yol nəqliyyat hadisəsi nəticəsində isə 2 nəfər dünyasını dəyişib, daha 6 nəfər xəsarət alıb. Elə təqdim edəcəyim ilk xəbər də yol qəzası ilə bağlıdır. Bu dəfə xanımların olduğu minik maşını ağır qəza törədib. Nəticədə 4 nəfər xəsarət alıb. Bakı-Şamaxı yolunun 30-cu kilometrliyində Yenikənd kəndi ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza zamanı bir-birinə əks istiqamət hərəkət edən Toyota və xanım sürücünün sükan arxasında əyləşdiyi Ford markalı avtomaşın toqquşub. Qəza zamanı Fordun sürücüsü 1973-cü il təvəllüdlü Aida Nəbiyeva, maşında olan sərnişinlər 1996-cı il təvəllüdlü Gülnar Nəbiyeva, 15 yaşlı Gülşən Süleymanova və 8 yaşlı Nigar Nəbiyeva ağır vəziyyətdə paytaxtda yerləşən bir sarı şərkinli xəstəxanasına çatdırılıblar. Xəstəxanadan aldığımız məlumata görə yaralılara tibbi yardım göstərilib və müalicələrini davam etdirirlər. Hadisə ilə bağlı baş verən yol polis idarəsinin əməkdaşları tərəfindən ərazidə daşınma aparılıb. İlkin məlumata görə qəza avtomaşınların sürət həddini aşması və bir-birlərinin yoluna çıxma səbəbindən baş verib. Daha dəqiq səbəblər və günahkar sürücünün kimliyi araşdırmalardan sonra da məlum olacaq. Yayın bu istisində adətən sərinləmək üçün dənizə üst tuturlar. Ancaq üzə bilən də, bilməyən də dənizə girər-girməz özünü atır dənizin dərinliyinə. Elə buna görə də mövsüm başlayandan dənizdə 7 insan boğulub. Fövqəladə Hallar Nazirliyi də artıq bu cür halların qarşısını almaq üçün öz tədbirlərini gücləndirir. Yay mövsümü başlayandan Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilas Etmə Xidmətinin əməkdaşları tam gücləndirilmiş iş rejimində işləyir. Xəzər sahilində olan 34 xilas etmə məntəqəsində təqribən 360 xilas edici növbəli şəkildə fəaliyyət göstərir. Gün ərzində səhər saat 9-dan axşam saat 9-a dək iki növbəli iş rejimi həyata keçirilir. Bakı çimərliklərində isə 24 xilas etmə məntəqəsi quraşdırılıb ki, böyüklüyündən asılı olaraq onların hər birində 13 və ya 4 nəfər xilas edici günün müəyyən saatlarında dənizdə çimənlərə nəzarət edir. Qadağan olunmuş ərazilərdən kənara çıxanlara xəbərdarlıq edilib, ərazidən uzaqlaşdırılır. Dövlət sulardan xilas etmə xidmətinin rəis müavini Bəxtiyar Həsənov deyir ki, dənizə gələnlərin hamısı maarifləndirilir. Ancaq əksəriyyət bu xəbərdarlığa məhəl qoymur. Məhz onun nəticəsidir ki, 2014-cü il mövcud tarixə kimi Respublika ərazisində 3390 nəfər insan xilas olunmuşdur. Onlardan da 51 nəfər 2014-cü ilə düşür. Hər hansı bir hadisə baş verirsə və o çiməli xilasetmə məntəqənin ərazisi döyürsə, ora birincisi o əraziyə yaxın olan xilasetmə məntəqədən xilasedicilər göndərilir. Dövlət sularda xilasetmə xidmətinin əməkdaşları işlərini layiqincə həyata keçirmək üçün bütün məntəqələr tam avadanlıqlarla təmin edilib. Məsələn, hazırda olduğumuz bu zona çimərliyinə bir məntəqədə 13 nəfər nəzarət edir. Müsahibim xilasedici Səməd Səmədov deyir ki, təqribən 10 nəfər bu zona çimərliyində boğulmaqdan xilas edilib. Boğulmağa məruz qalanların çoxu isə nəzarətsiz qalmış az yaşlılardır. Xidmətin heç də asan başa gəlmədiyi
vaxtlar da olur. Bu da insanların onlara tabi olmaqdan boyun qaçılması ilə əlaqədardır. Çimərliyində qoyulan plakatlarımız var. Biz onları külə hava şəraiti ilə əlaqədar olaraq, hava şəraiti əgər imkan vermirsə, mümkün deyilsə, biz onları bastırıb və cəmaatı o plakatlarla başa salırıq ki, çimə qəti qadağandır. Və hər çimərliyə gələnə biz yaxınlaşıb şəxsən başa salırıq ki, bu havada çimə qeyri mümkündür. Bundan başqa, hər çimərlikdə olduğu kimi bu zona çimərliyində də dövlət sulardan xilas etmə xidmətinin əməkdaşları müxtəlif texnika ilə təmin edilib. Hazırda olduğumuz bu zona çimərliyi bir çox texnika ilə təchiz olunub ki, onlardan da biri hava yastığı üzərində hərəkət edən katerdir. Həmin kater vasitəsilə istənilən şəraitdə hərəkət etmək mümkündür. Elə çəkiliş aparırdıq ki, qadağın olunmuş ərazidə bir nəfər çimərkən boğulma halı gözümüzdə yayınmadı. Dərhal dənizə baş vuran xilas edicilərin xilas etmə anlarını anbaan sizə təqdim edirik. Xilas edilən şəxs ilkin tibbi yardım olunduqdan sonra ona bir daha qadağın olunmuş sahədə çimməməyi tövsiyə olundu. Məlumat üçün deyim ki, bugün ən çox istifadə olunan çimərliklər məhz Mərdəkan buzovuna çimərlikləri olduğu üçün dövlət sulardan xilas etmə xidməti hətta gecə saat 12-dən saat 9-a dək də öz fəaliyyətini dəniz sularında davam etdirir. Elə biz də öz işimizə davam etdiririk. İndi sizə 50 yaşlarında tənha bir xanımı narahat edən bir məsələdən danışacağım. Bu xanım poliklinikada qeydiyyata düşə bilmədiyi üçün narahatdır. Məsələni elə biz də araşdırdıq və həlli yolunda öyrəndik. Ancaq bunun şikayətçiyə nə dərəcədə kömək edəcəyini süjetdən biləcəksiniz. Yəcəm mən kiray pulun ardını alıb verəcəm, bilmirəm, qalacaq, bir tək Maddi çətinlik içində başını itirən Alma Hüseynovanı göz yaşlarına boğan həm də orqanizmindəki problemdir. 50 yaşlı qadın Nəsimi rayonu ərazisindəki rayda yaşayır. 18 ildir tənha yaşayan xanım mənzillərdə təmizlik işləri görmək müqabilində 240 manat pul alır. Onun da 150 manatını bax bu şəraitsiz balaca ev üçün kirayə haqqı ödəyir. Bu minvalla dolanışığına şükür edən xanımın səhhətində yaranan problem onu çıxılmaz vəziyyətə qoyur. Qarın nahiyəsindəki ağrılardan ultrasəs müayinəsi keçən Alma Hüseynova sol yumurtalığında şiş əmələ gəldiyini və əməliyyata ehtiyac olduğunu öyrənir. Əməliyyat üçün maddi imkanı olmayan xanım ərazi üzrə poliklinikadan müxtəlif müayinələrdən keçmək istəyir. Amma şəhər qeydiyyatı olmadığından bu dəfə də onu poliklinikaya buraxmırlar. Poliklinikada da getmişəm ora, dedim ki, müayinə olmalıyım da, heç olmasa dedim ki, pistanı baxdırardım, görüm də, həkim demirdim, yenə deyirəm də, həkim deyir ki, partlayə bilər də. Dedim, heç olmasa müayinədən keçərim, mən ki, qılavına braç verməlidir, üç nömrəli panikinlə qılavına braç verməlidir, o da vermir mənə. Üç sarı poliklinikanın baş həkimi Solmaz Xan Kişiyeva bildirdi ki, xəstə onlara müraciət edib və ona bildirilib ki, bir dəfəlik bütün müayinələrdən keçə bilər. Daimi müayinədən keçmək üçün isə prosedur qaydalar izah edilib. O, mənzil istismar idarəsindən arayış gətirməlidir. Bu da ona görə olmalıdır ki, hər hansı bir poliklinika ərazi bölgü sistemi ilə işləyir. Amma onun deməli, daimi yaşayış yeri qeydiyyat və vərəqəsində Ağdaşda olduğuna görə onun müvəqqəti olaraq burada yaşadığını təsdiq edən sənəd olmalıdır. Həmin sənədi isə Alma Hüseynova müvafiq olaraq 59 saylı mənzil istismar sahəsindən əldə edə bilər. Mənzil istismar sahəsinin rəisi Ələsgər Rüstəmov bildirdi ki, xanım sabah bizə yaxınlaşsın və ərizə yazsın. Bundan sonra əməkdaşlarımız onun yaşadığı ərazidə olub, qonşuların iştirakı ilə orada yaşaması ilə bağlı akt tərtib edəcək. Həmin akt əsasında da qeydiyyatsız yaşaması ilə bağlı arayış veriləcək. Elə o arayış da Almaz xanımın poliklinikada mütəmadi müayinələrdən keçməsini təmin edəcək. Bu müayinələrin isə əməliyyat keçirməli olan xanıma nə dərəcədə kömək edəcəyini deyə bilmərik. Allah kömək olsun. Doğrudan da əməliyyat olunacaq bir insana poliklinika nə edə bilər ki? Ancaq yenə də Allah kömək olsun. Daha bir şikayət mavi yanacaqdandır. Bakının Xəzər rayonu Yeni Qala qəsəbəsində qazın olmaması cəmaatı lap dilə gətirib. Hələ yaydır, qışda görəsən necə olacaq? İdarəyə, qaz dairəsinə. Burada bir demək ABS-də pirlik vaxt idi. Dedilər gedin müavinin yanına, getdik. Dedilər ki, bəs bunu binəyə gedin müraciət eləyin. Qalaya müraciət eləyin. Dedi biz baş idarə burada, biz bura gəlmişik də, buradan başqa ara gedək. Nəsə o sözdən sonra bir 3-4 gün yenə qaz artdı.
Sonra yenə qaz bərbat gündədir. Boruların olmasına baxmayaraq Ceyhun Babayev kimi evlərə verilən qazın təzyiqindən şikayətlənənlər çoxdur. Təxminən 60-a yaxın evdə eyni problem yaşanmaqdadır. Xəzər rayonu Yeni Qala stansiyası adlanan ərazinin sakinləri deyir ki, qazın verilişi hərdən tamamilə dayanır. Yay aylarında qızınmağa ehtiyac olmadığından digər işlərini xüsusi qaz balonlarından istifadə etməklə birtəhər həll edirlər. Belə ki, qış gəldi, özü ilə bərabərində problemlər də sakinlərin qapısını döyür. Kimisi odun, kimisi də elektrik sobalarından istifadə etmək məcburiyyətində qalır ki, buna da hər bir sakinin maddi imkanı yetmir. Şikayətçilər deyir ki, qazın zəif olması səbəbindən bir çox hallarda bədbəxt hadisələr də yaşanıb. Heç kimin qazı yoxdur, Allahın dostu, yalandan turbalar çəkiblər, o tərəflərdə kras qalıblar, açırsan heç saat gəlmir. Aç, yadından çıxır, açıq qalır, burada neçə nəfər adam zəhərlənib. Gecə yalandan bir çıxır bulaqlar, evi qaz götürür. Partlaşdamından əmələ gəlir. Hamının qazı var, belə topu-topu qazları var. Məsələ ilə əlaqədar Azərqaz Açıq Səhmdar Cəmiyyətinə yollandıq. Qurumun mətbuat xidmətinin rəhbəri Araz Ağayev bildirdi ki, 2014-16-cı illərə əhatə edən Bakı şəhər və qəsəbələrinin sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq qəsəbələrdə qaz təchizatının yaxşılaşdırılması məqsədi ilə yenidən qurma işləri nəzərdə tutulur. Buna uyğun olaraq sözügedən ərazidə də qazın təzyiqinin aşağı olması tədbirlərlə əlaqədardır. Bu istiqamətdə yenidən qurma işlərinə start verilib. Bu işlər çərçivəsində köhnə xətlər yeniləri ilə əvəzlənəcək və küçələrdən həyətlərdən keçən xətlərin küçələrə çıxarılması prosesi baş verəcək. Yəni bütün bu tədbirlər başa çatdıqdan sonra həmin ərazidə yaşayan abonentləri fasiləsiz, keyfiyyətli və normal təzyiqlə qaz təchiz etmək mümkün olacaq. Qurum rəsmisi onu da bildirdi ki, hazırki vəziyyətdə xətlərin köhnə olması normal təzyiqdə qazın verilməsinə imkan vermir. Sakinləri isə biraz da səbirli olmaq lazım gələcək. İşlərin tamamında bütün mənzillər fasiləsiz qazla təmin olunacaq. Regionlarda hərbi vətənpərvərlik həftəsi davam edir. Bu tədbirlər planı çərçivəsində növbəti görüş Şəmkirdəki hərbi hissədə baş tutub. Gedir düşmən üstünə. Müddətli həqiqi hərbi xidməti başa vurmuş hərbi qulluqçuların ehtiyata buraxılması və çağırış yaşına çatmış vətəndaşların müddətli həqiqi hərbi xidmətə çağırılması davam edir. Bu dəfə Şəmkirdəki hərbi hissədə bu münasibətlə tədbir keçirilib. Əsgər klubunda keçirilən Səni tərənnüm edirəm Azərbaycan əsgəri devizi altında təşkil olunan mərasimdə Müdafiə Nazirliyinin rəsmisi polkovnik Abdullah Qurbani nazir Zakir Həsanovun təbrikini əsgərlərə çatdırdı. Daha sonra isə silahlı qüvvələrin mahnı və rəqs ansambli, Gəncə Qarnizonu Zabitlər Evi və Gəncə Dövlət Dram Teatrının incəsənət ustaları şəxsi heyət qarşısında səhnəyə çıxdılar. Mərasimdə yazıcı və şairlər də əsgərlərə həsr etdikləri əsərlərdən parçalar oxudular. Eyni zamanda müharibə veteranları da xidmətə başlayan gənc əsgərlərə və xidməti başa vurmuş çavuşlara təbriklərini çatdırdılar. Daha bir maraqlı tədbir, belə ki, qədim və gözəl Şəkimizdə İpək Festivalı öz işinə başlayıb. Tədbir maraqlı anlarla da yadda qalıb. Azərbaycan Bəstəkarlar İttifaqı, Şəki İcra Hakimiyyəti və Türksoy'un birgə təşkil etdiyi sayca 5-ci Beynəlxalq İpək Yolu Festivalının 2-ci günü öz işinə İstanbul Modern Folk Müzik Topluğunun konserti ilə başladı. Yay teatrında baş tutan konsertdə qardaş ölkənin 16 nəfərli musiqiçi qrupu ilk olaraq bəstəkar Cahangir Cahangirovun Ayqız mahnısını qonaqlara təqdim etdi. Şəki İcra Hakimiyyəti tərəfindən festivalın rəmzi, tut yarpağının sarıdığı baramalı skripkaçarı və digər hədiyyələr musiqiçilərə təqdim olundu. Türkiyənin ölkəmizdəki səfirliyinin mədəniyyət məsələləri üzrə müşaviri Seyid Əhməd Arslan, ölkəsinin musiqi, rəqs və folklor kollektivlərinin Şəkidə keçirilən İpək Yolu Beynəlxalq Musiqi Festivalına artıq 3-cü ildir qatıldığını dedi. 2012 yılında Anadolu Ateşi ile katıldık. 2013 yılında TRT Akşam Sefası ile katıldık. 2014 yılında İstanbul Devlet Modern Folk Müziği Topluluğu ile katıldık. Bunların her birisi de hakikaten dünyada ünlü, dünyanın muhtelif ülkelerinde ülkemizi başarıyla temsil eden gruplar, müzik grupları. Biz Şeki'deki bu festivalin de her geçen gün daha da muhteşem
olacağına inancımız tamdır. Festival çərçivəsində Türk dünyasının 14 ölkəsini təmsil edən 17 rəssamın 2 həftə ərzində rayonda olduqları müddətdə keçdikləri rəsimlər nümayiş olundu. Daha sonra Türk xalqlarının rəqslərindən ibarət konsert proqramı keçirildi. Hindistan rəqs qrupunun ifasında təqdim olunan müxtəlif rəqs nömrələri ilə festivalın ikinci günü başa çatdı. Elə biz də buraxılışımızı başa çatdırırıq. Bu günə bu qədər. Gecəniz xeyirə qalsın.